Hamıya salam olsun. Xoş gördük hamınızı yeni bir vlogda. Belə çaniki qoymuşam qaynasın. Bir də vedrədə su qoymuşam. Kompot eləyəcəyik bu günlərim. Bu gün düzdür az 3-dən eləyirik. Çünki adı yadımdan çıxdı bunun. Gilanar azıdır. Elə həyətdən dünən nə yığmışdıq o idi. Uşaqlar da biraz yemişlər deyə 3 banka eləyə bildik. Əriklə gilanar kompotu çox qəşəng alınır. Ona görə bu dedik hələ ki bundan 3-dən eləyək. İndi inşallah sabah ya bu günlərim axşam gedək marketə baxaq görək. Gözüm yarımçıq qaldı. Belə gilanarla ərik çox qəşəng olur. Ərik də bu il yaman çoxdur. Çünki elə adicə Göygöldə 1 manat yarımdır. 1 manat 50 qəpikdir. Belə qəşəng əriklər həm mürəbbə elədik, həm kompota eləyirik. Yəni 60 qəpiyə də var, 70 qəpiyə də var. Onlar uca cem üçündür. Elə də yəni mürəbbəlik deyil. Amma yəni qəşəng əriklər var, özü də ucuz. Ona görə elə xeylaq ərik aldıq, mürəbbəsini elədik. Mürəbbəni çəkmədim çünki keçən dəfə mürəbbəni çəkmişdim necə eləyirik. Ona görə onu çəkmədim. Amma belə kompotu indi bu 3 dənəni eləyək. Sabah da inşallah ərik çoxdur. Gərək xeylaq albalı, gilanar alaq, ondan eləyək inşallah. Uca çaynik qaynadı. Baxım görüm bu da qaynadısa, uca töküm qoyum. Yox, hələ bunun suyu qaynamayıb, az qalıb amma qaynamaqla. Bu da qaynasın, doldurum kompot suyunu qoyum. Burada bir 10 dəqiqə, 15 dəqiqə qaynasın. Ağzını bağlayayım, üstünə orada yerində hazırlayacağım. Orada üstünü də örtüm, 1-2-3 gün qalsın, orada yavaş-yavaş soyusun. Bu su da qaynadı, ona görə oje doldurum kompotun suyunu töküm, qoyum. Bismillah. Şəs oldum. Çünki gördüm burada qaldırıb bankanı, bu hündürdür deyə bankanı qaldırıram, aspiratora dəyir. Bunun içinə qoya bilmirəm. Ona görə bunu yerə qoydum, yerdə qoydum bankanın içinə. Sonra dedim qoy elə qabaqda dursun. Uşaqlara görə qabağa qoya bilmirdim ki, gəlirlər bura dəyərlər də Allah uzaq eləsin, üstlərinə tökülər. İndi gərək elə burada durun, buradan tərpənməyin bu kompotu eləyənə kimi. Yaxşı keç olmasa 3 bankadır. Çox deyil. Çox olanda həmişə aşağıda sarayda bizdə peç var, qaz peçi. Orada eləyirdik. Bu dəfə sadəcə alınmadı. Çünki saraya görə gedə bilmirəm ora. Gərək saranda aparım. Orada daşdır, belə torpaqdır. Həm üstü bulanar, həm yıxılar. Ona görə qaldım belə, gedə bilmədim. Dedim burada eləyim. Burada da görürəm, burada alınmır. Heç cür alınmır burada. Belə qaldırıb qoya bilmirəm. Yerə də qoyuram, qaldırıram. Onda da uşaqlardan alınmır. Qorxuram. Gərək bir də eləyəndə aşağıda eləyim. Belə qoydum, burada da belə qaynasın bu kompot. Bir 10 dəqiqə qaynasın, götürəcəm. Götürüm. Həm də ona kimi də bu çaynik qaynasın. Bunu da təzə doldurdum, qoydum. Çaynik qaynasın ki, bu bizi kompota tökmək üçün. Çəkil, da. Olmaz. Mariusz.
üçünü də bağladım belə. Bu ucu birinci bağladığımdır deyə bunun ucu qırmızı rəngi çıxır. Bunda biraz, bu da hələ təzədir. İndi gətdim, qoydum bunu. Belə qalsınlar 1-2 gün üstü bağlı. Belə soysunlar yavaş-yavaş. Burada da mürəbbələri şirəyə qoymuşuq. Bu otağa uşaqlar girmir deyə burada rahat qoyuruq, qalsınlar. İndi sabah inşallah səhər bunları bir əl yenə qaynadaq qoyaq. Bir də sabah axşam, 2 dəfə sabah qaynadaq. Bir də biri gün ucu bişirək bunları. Belə. Hələ ki bugünlük işim belə bitdi. İndi sabah yenə kompot eləmək istəyirik. Görək gələnlər tapırıqmı? Tapaq. Buradan Göygöldən yenə kompot bağlayaq. Çünki ərik çox almışıq. Düzdür, yeyilir, uşaqlar da yeyir, özümüz də yeyirik. Amma yenə də kompot eləsək daha yaxşıdır da, qışda içilir. Bizdə yəni kompot çox içilir. Yayda ən azı bir 50 banka ən azı bağlayırıq, 3 litrlik. Belə. Balkonumuzu istədim sizə çəkim. Necə söküblər hər yerini. Belə. Hər yerini belə söküblər. Bu taxtaları uca düzəldiblər. Bu başqa taxtalardır. Rəngləri biraz tündür. O birisi köhnəyə baxanda. Belə. İndi dünən gəldilər, söktülər. Bugün gəlib yenə düzəlib. Buralarda dəyişəcəklər. Buraları hələ sökməyiblər. Buraları da söküb dəyişəcəklər. Belə. Hələ ki balkonumuz belədir. Görək neçə günə düzəldirlər. Belə dedim səhər tez çəkim, çünki ustalar çox tez gəlirlər. Belə balkon da bugün dədir. Yəqin ki qutarandan sonra özüm təmizləyərəm buraları. Görək neçə günə qutarırlar ki, uşaqlar çıxıb yenə balkonda oynayırlar. Rahat mən də iş görə bilirəm. Belə bütün hamısını belə söküblər. Gedim çaynıqı gətireyim. Yekə çaynıqımız var. 5 litr tutur. Onu gətirim ustalarla. O balaca çaynıq o 3 litr tutur. O görmür. Çay istəyirlər. Görmür o. Gedim yekəni gətirim. Gülümüz burada açıbdı. Dedim sizə də çəkim göstərim. Bu güllər hər il belə vaxtı açırlar. Amma elə bir ki bu indi açdı səhər. Axşam oca solur. Daha elə bir gün, ancaq bir gün açır. Deyə bunun böyründə biri açıbmış. Deyə bu ucu dünən açıbmış. Heç mən görməmişəm. Bu ucu solubdu. İndi bu da axşama elə solacaqdı. Belə azdır bundan. Burada bir neçə dənədir. Görünür bu il bu eləcə açıbdı. Amma çox qəşəngdir belə. Qəşəng görsənir. Xoşum gəlir bundan hər dəfə açır. Heyif ki elə bir günlükdür. Bu şeyin içine koyuruq həmişə. Görməyəyin ki buradadır. Buradadır deyək. Bu yekədir, yaxşıdır. Belə gəlmişkən dedim bankalarda götürüm. Belə ağızlarına belə baxıram. Yaxşıdır. Daha qırıq yeri yoxdur. Qırıq yeri olsa yaxşı bağlanmır, kompot xarab olanda. Bir dənəsi evdə var, balonu dünən aparmışdım. Elə 9 dənə də götürüm, 10 dənə yəqin olar. Belə ağzına baxım götürüm. Mən artıq neçə adamdır deyir ki, tanış adamlar da WhatsAppda yazırlar ki, videolarına baxırıq, yaxşıdır, amma deyir sadəcə belə əlində tutub çəkmə deyir. Tripod var da məndə deyir, ona tax, qoy videonu çək.
deyirəm elə eləyirəm, amma bir də görsəz elə yerlər olur ki, bax indi burada mən tripodu hara qoyum çəkim. Ona görə məcburam belə çəkim. Ona görə üzrlü sayın, əgər belə video yaxşı alınmırsa ora bura tərpədirəm. Yəni üzrlü sayın. Ona görə amma çalışacağam indən sonra elə tripodu qoyum, rahat çəkim ki, yaxşı da görsənsin. Belə. Bu bankanın ağzı yaxşıdır, amma götürməyəcəm çünki bu qalın bankadır. Qaynanam həmişə deyir ki, bunlar bu indinin bankalarıdır, indiki vaxtdan bankalarıdır. Bunlar deyir yaxşı deyirlər də, az tuturlar, qalındır ona görə. O vaxtın bankaları deyir yaxşıdır, nazikdir onlar. Onlardan həmişə deyir gətirəndə gətir. Mən də ona görə baxıram, görüm o vaxtınki hansıdır. Bunun burasında çat var. Ona görə bunu götürməyəcəm. Burada qırıq yer var. Birdən banka bağlanmaz. Qapaq. Bir də onu da gərək boşaldım. Bütün şirə olur hər yer. Kompotu boşaldım gərək onda başqa bankaya. Elə ona görə baxıb aparıram həmişə ki, işimdə rahat olsun. Bugün uje sarayda eləyəsi oldum kompotu, çünki dünən evdə elədim, gördüm ki, yox. Evdə alınmır eləmək, uşaqla bir yerdə, həm də o qazın üstündə çox narahatdır. Həmişə burada eləmişəm. Belə, indi belə su qoymuşam. Bunu kompot üçün içinə tökəcəm. Bu da
Şu qaynayır. Bunu da içində bankaları koyacağım ki qaynasınlar. 3 banka sığışır onun içine rahatdır. Bu da ucu qaynayır. Bu da hazırdır. İndi götürüm bundan töküm kompotların başına. Baba.